Cavanşir körpüsünün yanında yerleşen Qızıl Gülbağı parkındayıq. Parkın 3 qapısı olmasına baxmayaraq onların yalnız birindən istifadə etmək mümkündür. Digər iki qapı isə nəyə görəsə qapalıdır. Əgər sakinlər parkda istirahət etmək istəsələr, gərək müəyyən məsafə qət edərək restoranın da yerləşdiyi əsas girişdən daxil olsunlar. Məsəl üçün, uşaqlı valideynlər gərək nə boyda dövrə vursunlar ki, parka girsinlər. Belə isə hər qapı açıq olsa, onlar maksimum tez və rahat şəkildə parka daxil ola bilərlər. Təbii ki, bir giriş azdır. 3 giriş də ola bilsin çoxdur. Yenə də bu təhlükəsizlik baxımından nəzarət çətinləşəcək. Amma ən azından 2 giriş açıq olsa daha münasib olar məncə və daha rahat olar. Park ərazisində olan restoranla birlikdə Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin tabiliyində olduğu üçün qurumla əlaqə saxlayıb qapıların hansı səbəbdən bağlı olduğunu soruşduq. Cavab isə belə oldu. Parkın 2 qapısının hansı səbəbdən bağlı olması haqqında bizə məlumat daxil olmayıb. Hər 3 qapı gecə saat 12-yə qədər açıq olmalıdır. Buna nəzarət etmək üçün müvafiq qaydada tapşırıq verilib. Maraqlıdır. Görəsən qurum həqiqətən verdiyi vədə əməl edəcəkmi? Baku TV olaraq məsələni diqqətdə saxlayacağıq.